Mənə görə ən ləzzətli, ən dadlı tort blinçik tortudur. Həm xəfif, həm ləzzətli, həm də marojna dadında. Necə hazırlayıramsa, ərzaqların miqdarları videonun alt bölümündə qeyd edəcəm. Xəmiri hazırladım. Eyni qaydada blinçiki necə bişirirsinizsə, elə bunu da o şəkildə tavaya yağlayırsınız, əlavə edirsiniz və salam. Mən sizə bir dənə söz deyim ki, tavanı yağlayan kimi içliyi əlavə eləməyin. Qoyun o yağ tam qızsın, ondan sonra içliyi əlavə edin. Gördünüz necə xəfif blinçiklər hazırladım. Əzəndə də belə cırılmır, nə də əzilmir. Mən krem olaraq qaymaq və skuşonudan istifadə elədim. 1 litr qaymağı çaldım qəşəng mikserlə, skuşonu da əlavə elədim, vanil və salam. Daha sonra gördüyünüz şəkildə blinçiki kremlədim. Sonra bu şəkildə bükmələdim və qabın içərisinə yerləşdirirəm və eyni qaydada hər qatını bu cür kremləyib gördüyünüz şəkildə gül formasında yığıram. Çox gözəl bir görüntü alınır. İnanın həyatda vəbşi super görünür. Bu şəkildə hazırlayıb bayram süfrələrinizi bəzəyə bilərsiniz.